Mən kiməm? Nə qəribə sualdır. Bəlkə bir neçə videodan bir şərhə yazırlar. Siz kimsiz? Nə təhsiliniz var? Nəçisiz? Nə işlə məşğul olursunuz? Dedim ki, bu barədə məlumat xarakterli video hazırlayım və bir videoda özüm haqqda tez-tez verilən suallara qısa konkret cavab verim. Mən Abdullayev Fərid Ağa Səlimoğluyam. 1984-cü il iyunun 21-də Bakı şəhərində ziyalı ailəsində doğulmuşam. Atam mühəndisi, anam isə neft-kimya sahəsi üzrə çalışıb. Mən dindar həyat tərzi yaşayan ailədə böyüməmişəm, lakin valideynlərim inanclı olub. Atamın təkidi ilə məni o vaxtki Hüseyn Cavid adına 132 saylı orta məktəbə yazdırdılar. Çünki ərəb dili təmayüllü idi. Atamın ərəb dilindən xoşu gəlirdi. Mənə də deyirdi ki, dahilər dahisi Allahın Rəsulu sallallahu aleyhi və aleyhi və səlləm bu dildə danışıb, bu dili öyrən. Məktəbdə oxuyarkən anamın sayəsində incəsənət sahəsinə yönəlmişəm. Uşaqlıqdan monoloqlar, şeirlər, qəzəllər, səhnəciklər ilə səhnələrə çıxır, televiziya və radioda çıxış edirdim. Hətta bir neçə müsabiqədə qalib də olmuşam. Yəni, mənim indiki vəziyyətim uşaq ikən əvvəlcə anamla, sonra uşaq yaradıcılıq mərkəzində və s. yerlərdə aldığım təlim-tərbiyənin nəticəsidir. Mənim uşaqlığım Azərbaycanın çətin dövrlərinə düşüb. Sovet İttifaqının dağılması, müstəqillik, 1-ci Qarabağ müharibəsi, ölkə daxili qarışıq vəziyyət, 90-ların əvvəllərində Azərbaycan xalqı bir daha öz dini milli kimliyinə sarıldıqda, o vaxt hələ məscidlər tam açılmamışdı. Məni bir sinif yoldaşım təkidlə Təzəpir məscidinə gətirdi ki, orada mədrəsə açılıb, dərslər keçirlər, gəl. Məni o məscidə gətirib, özü sanki sonradan yoxa çıxdı. Sanki elə vəzifəsi məni sadəcə ora gətirmək idi. Beləcə ilk ibtidai dini təhsilimi mədrəsə şəraitində aldım. Ondan sonra Azərbaycanda məscidlər açılmağa başladı. Həm də müxtəlif ölkələr buranın dini sahəsinə yatırımlar edirdilər. Müxtəlif təriqətlər, firqələr, cərəyanlar populyarlaşmağa başladı. Məscidlər açıldı. Mən də yaşadığım keçmiş Sovetsk məhəlləsində əvvəlki Hacı Cavad məscidinə gəlib orada fəaliyyət göstərməyə başladım. Daha sonra 2000-ci illərdə din sahəsində icmalar, təşkilatlar, qəzet və jurnallar da geniş vüsət aldı. Mən də təşkilatlara qoşulur, əlimdən gələn potensialı bu yolda sərf edirdim. Həm müxtəlif dini təmayüllü tədris mərkəzlərində oxuyur, həm də qəzet və jurnallarda dini məzmunda məqalələr, araşdırmalar yazırdım. Daha sonra Bakı İslam Universitetinə daxil oldum. Oranı İslamşünaslıq ixtisası ilə bitirdim, yəni bakalavr təhsilim oldu. Bir müddət sonra isə İslam araşdırmaları ixtisası üzrə əlavə olaraq magistr təhsili aldım. 2010-cu ildən artıq print media çökməyə, sosial media güclənməyə başladı və mən də o vaxtdan bəri sosial medialarda fəaliyyət göstərməyə başladım. Yəni, təvazökarlıqdan uzaq olmasın 20 ildən çoxdur ki, mən bu sahədə çalışıram. Ailə vəziyyətimə gəlincə ailəli olmuşam. Hazırda isə iki övladım var, Yahya adlı oğlum, Asiya adlı qızım. Allah bütün balaları saxlasın, olmayanlara qismət etsin. Ərəb, Fars, Rus, biraz da ingilis dilini bilirəm. Soruşsanız ki, hərbi xidmətdə olmuşsan, bəli, o vaxtki sərhəd qoşunlarında olmuşam. Lənkəran Astara zonasında xidmət etmişəm. Soruşsanız ki, indi nə işlə məşğulsan? Deyərəm ki, kitab tərcüm edirəm. Hicrətin əvvəllərinə aid olan bir sıra qədim mənbə kitabları, ayrıca da müəllif kitablarını da ərəb dilindən öz dilimizə tərcüm etmişəm. İndi də imkan düşdükcə edirəm. Yeri gəlmişkən, bu kitablar tərcüm etdiyim kitabların bir hissəsidir. Soruşsanız ki, bu qədər abunəm var, sosial platformalardan pul qazanırsan, mənə ən çox verilən suallardandır. Xeyr. Qəpiyi belə qazanmıram. Çünki mənim nə böyük iddialarım var, nə kariyera qurmağa çalışıram, nə reklam tutmağa, nə də pul qazanmağa. Ona görə də heç bir reklam təklifləri də qəbul etmirəm. Nə isə də göstərirəmsə, məsələn, kitabları. Bu, sadəcə təbliğ etmək istəyimləndir. Heç bir maddi marağım yoxdur, heç bir rəsmi vəzifəm yoxdur, heç bir də təşkilat və ya şəxsin maraqlarını təbliğ etmirəm. Doğru hesab etdiyimi, oxuduqlarımı, öyrəndiklərimi siz izləyicilərimlə paylaşıram. Soruşsanız ki, videoları özün hazırlayırsam, bəli, əvvəlcə çəkəcəyim mövzu barəsində oxuyuram, araşdırıram. Sonra zəruri qeydlər aparam ki, nələrə toxunacağam. Sonra sadə Xiaomi Redmi Note 10 Pro telefonuma video şəklində çəkirəm. Bəzən testə soruşurlar ki, hansı mikrofondan istifadə edirsiniz, mikrofonun markası budur. Sonra da pulsuz CapCut proqramında özüm montaj edib paylaşıram. Belə.
Məndən kitablarım haqqında da soruşurlar. Mənim elə də kitab yığmağa həvəsim yoxdur, nə də sayı elə də çox deyil. Demək olar ki, çox vaxt elektron kitablardan istifadə edirəm. Mən kitab yığıb, doldurub, lakin oxumamağın tərəfdarı deyiləm. Hansı əqidədəyəm? Hə, ən çox verilən suallardan biri. Zümer 18-i oxuyuruq. O kəslər ki, sözə qulaq asıb onun ən yaxşısına tabi olurlar, onlar Allahın doğru yola yönətdiyi şəxslərdir. Ağıl sahibləri də məhz onlardır. Təəssüf ki, bəzi insanlar əvvəlcə şəxsin hansı əqidədə olduğuna fikir verir, şiəsən, sünni ya kimsən, sonra sözə qulaq asırlar. Mən özümü Əhl-i Beyt məktəbinin nümayəndəsi kimi identifikasiya edirəm. İndiki zamanda özünü bu məktəbin artıcılığı hesab edən çox sayda adam var. Mənim onlarla həm müştərək, həm də fərqli cəhətlərim var. Bəzi məsələlərdə ittifaq, bəzi məsələlərdə ixtilaf edirəm. Mənə görə Peyğəmbərimiz salavatullah müsəlmanların ittifaq etdiyi səhih hədisdə buyurub ki, özündən sonra ümmət arasında iki ağır əmanət qoyub gedir. Və ümməti ondan sonra bu iki əmanətdən sarılsalar, həzrətin vəfatından sonra əsla yollarını azmazlar. Bir əmanət digərindən daha ağır və böyüdür. Ən böyük və ağır əmanət Allahın kitabı Qurandır. Digəri isə həzrətin Əhl-i Beytidir. Quran nurdur, aydındır, hidayət kitabıdır. Lakin onun müəllimləri də var. Məsələn, universitetdə 4-5 ildə tədris olunan kitabları mənə versələr ki, ged oxu, ol mütəxəssis. Əlbəttə bu dərs vasitələrindən istifadə etməkdə çətinlik çəkəcəyəm. Gərək o sahənin müəllimləri və mütəxəssisləri mənə dərs keçsinlər. Mənə çatmayan məlumatları mənə izah etsinlər. Quranı da bu cür hesab edə bilərik. Gərək bu sahənin mütəxəssisi olan həm də Allah Rəsulu sallallahu aleyhi və aleyhi və səlləm tərəfindən təsdiqlənən bir nümayəndə olsun ki, mənə ilişdiyim məsələlərdə kömək etsin. Daha hər kəs mənə belə gəlir ki, iddiasına, xülyasına düşməsin. Allah Quranda Peyğəmbər üçün deyir ki, sən yalnız xəbərdar edənsən, hər bir qövmün bir bələdçisi var. Bu da mənə görə Əhl-i Beytdir. Lakin bunların hər ikisi sadəcə vasitədir və məqsədləri bizi Allaha çatdırmaqdır. Bizim son hədəfimiz Allahdır. Mən şiə, sünni, vəhabi yoxdur, müsəlman, yalnız müsəlman fikrini qəbul etmirəm. Hamısı var, bunları danmaq olmaz. Lakin özümü ümmətçi hesab edirəm. Yəni, hər birimiz Allahın ipindən yapışmalı, birləşdirici olmalıyıq. Təkfirçi, bir-birini əzən olmamalıyıq. Ona görə də fəaliyyətimin böyük hissəsi bütün müsəlmanların ittifaq etdiyi Qurana böyük diqqət ayırmaqdır. Furqan 30-da deyilir ki, Allah Rəsulu deyəcək, Ya Rəb, ümmətim bu Quranı tərk edilmiş halda qəbul etdi. Ümid edirəm ki, sabah Quranı mübahisə, şəxsi mənfəət obyektinə salmış, mənə belə gəlir deyənlərin içində olmarıq. Amin. Bu da mənim barədə qısa müxtəsər.